Venore institutu hamının sevimlisidir. Müəllimlərin də, tələbələrin də. Bu onun İncəsənət Akademiyasında sonuncu imtihanıdır. Renara hələ uşaqlıqda moda ilə maraqlanır və hesab edir ki, bu onun taleyidir. O özünü xoşbəxt insan hesab edir. Çünki işi ona həm maddi, həm də mənəvi zövq verir. Bilirsinizmi, bəzi adamlar bu işlə ancaq ona görə məşğul olurlar ki, indi bu dəbdə olan peşədir, gözəl peşədir. Ancaq məndə bu qəfil alınıb uşaqlıqdan hardasa 4-5 yaşlarımda. Mən hansısa jurnalda Vyacheslav Zaytsevin eskizlərini görmüşdüm və bu məni bərk həyəcanlandırmışdı. Amma elə ilk günlərdən başa düşdüm ki, mən öz üslubumu tapmalıyam. Çünki bu sənət düşüncələrin və dünya görüşlərinin yarışıdır. Mənim kolleksiyam alternativdir, yeni yetmələr gənclər üçündür. Bu kolleksiyanın konstruksiyasını mən elə qurmuşam ki, onlar istənilən köhnə paltarı götürüb, bir-iki yeri ştrix əlavə etməklə onları dəyişdirə bilsinlər. Yəni, biz kütlələr üçün istehsal olmuş paltarları götürüb, onları fərdiləşdiririk, özümüzünkü eləyirik. Beləsi, başqa heç kimdə olmayacaq. Hazırda mən yeniyetmələr gənclər üçün modellər hazırlayıram. Əslində bu mənim hədəf qrupumdur. Mən inanıram ki, onların hər biri ortaya maraqlı bir şey çıxara bilər. Ötən əsrin 50-ci illərində yaranmış belə bir cərəyan var. Do it yourself. Burada hər şeyi öz əlinlə edə bilərsən və öz kolleksiyamla mən bunu sübut etdim. Gənc yaşına baxmayaraq Toma Qarabağda məşhur insandır. Onu tez-tez televizor ekranlarında, jurnal səhifələrində, teatr və konsert sahnəsində və hətta mahnısının müşayiəti ilə şəhərin küçələrində rəqs edən də görmək olar. Bizim qəhrəmanımız taksi ilə getdiyi yolu belə bir musicala çevirir. Bəs taksi sürücüləri nə edir? Onlar əyləncəyə görə minnətdarlıq bildirirlər. Tomanı istədiyi yerə pulsuz aparırlar. Tomanın hər mahnısı yeni bir bədii surət yaradır. Səhnə libasları isə bu obrazları ifadə etməyə kömək edir. Səhnənin öz dəbi var. Hətta bir az da uzağa gedib demək olar ki, səhnədə oxuyan insanlar başqalarına bir dəb diktə eləyirlər. Mən ilk növbədə öz intuisiyama güvənirəm. İlk dəfə səhniyə 9 yaşım olanda çıxmışam. Bizim kəndimiz adlanan musiqili tamaşada klassik bir rəqs ifa eləyirdim. Mənim ilk kostyumumsa üst-üstə çoxlu ətək olan dümağ nişastalı bir don idi. Bu don mənim bədənimə kip oturmuşdu, saçlarımı balerinalardakı kimi tarım yığmışdılar. Boynum ququşununkuna bənziyirdi. Bu kostyumda mən Naxşonbacı rolunu ifa eləyirdim. Musical называется «Наша деревня». В этом костюме я
Onun mahnısı tamaşanın ən rəngli personajlarından biri olan öz fasiləsiz rəqsləri ilə kəndlilərin işləməsinə maneçilik törədən bir qız haqqındaydı. Mən sərbəst stilə üstünlük verirəm. Çünki bu stildə intriqa çoxdur. Bax, həmin o donda mən caz oxumuşam. Bu paltarda böyüməkdə olan balaca bir qızın obrazı yarandı və artıq sezilirdi ki, bu qız gələcəkdə çox cazibədar bir qadın olacaq. Amma bu mahnıdan, ifadan anlaşılırdı, paltardan yox. Algie, I wonder where my basket could be. Stamp on bed, emoji, I wish that little girl I could see. Bu mənim ən sevimli səhnə kostyumumdur. Cins ətək və ya şalvarla geyinmək mümkün olan universal bir mayka. Hətta idman zalında da geyinmək olar. Şalvarla geyinəndə üstünə jilet də geyinirəm. Bu dəst üçün mənim qızılı rəngli balaca bir aksesuarım da var. Bu da eyni rəng qammasının olan şap klon. Tell me, love isn't true, it's just something that we do. Tell me. Don't ever tell me to stop. Elə hərəkətdə olduğum üçün rahat ayaqqabı, yəni idman ayaqqabısı geyməyə çalışıram. Bütün qalan şeyləri isə ona uyğunlaşdırıram. Hətta konsertim olan günlərdə də mən ora idman paltarında gedirəm və ancaq səhnə arxasında əynimi dəyişib tamam başqa bir obraza girirəm. Hələ sovet vaxtlarında doktor Eduard Kargamyan öz qeyri-adi görünüşü ilə hamıya meydan oxuyurdu. Elə bu gün də o, gəzinti zamanı təəccüb dolu, bəzən isə hətta qəzəbli baxışlarla rastlaşır. Onun geyim tərzi heç kimi laqeyd qoymur. Amma belə fikirləşəndə tanınmış həkim ginekoloqın qəribə simasına bu illər ərzində öyrəşməkdə olardı. Əvvəllər bəzi eksperimentlər edirdim. Nəsə individual bir şey sifariş verirdim. Ancaq zamanla belə fikirləşdim ki, ən yaxşısı klassik ağ xalatdır. Saç düzümü hər kəsin daxili dünyasına və obrazına uyğun olmalıdır. Mən hesab edirəm ki, mənim saçlarım həmişə qısa kəsilməlidir, mənə məxsus kiçicik elementlərlə. Hətta o barədə də düşünməyə başlamışam ki, yaxın gələcəkdə ümumiyyətlə saçsız olum, yəni keçəl qırxdırım başıma.
Mənim üçün burada dəhşətli bir şey yoxdur. Amma onda üzümdə də bəzi dəyişikliklər baş verə bilər. Məsələn, kiçik bir saqqal saxlaya bilərəm. Bu obrazda cəmiyyətə qarşı bir aqressiya üzə çıxa bilər. Mənim üçün dəb şərtidir. Hətta bir çərçivədir deyərdim. Məsələn, eşidəndə ki, bax bu paltar indi çox dəbdədir. Məncə, istənilən paltarı hansısa aksesuarların köməyi ilə əla vəziyyətə gətirmək olar. Mənə əziz olan paltarlarımdan ayrılmağı xoşlamıram. Ona görə də onları bir kənara qoyub, bir neçə ildən sonra nəsə bir yenilik eləyib bu paltarları təzədən geyinməyə başlayıram. Bax, bunu bir vaxtlar mənim dayım geyinirdi. Frenç tipli adi bir plaşdı. Mən onu kəsib, pencə eləmək qərarına gəldim. Qaynanam gildə köhnə pərdələr vardı. Onlardan pencəyimə ciblər düzəltdim. İdeal yaraşırdı. Sonra tanış tərzidən xahiş elədim ki, bu cibləri tiksin. Gecələr uşaqlar yatanda, yəni görməyə başqa bir iş qalmayandan sonra parçanın bəzi yerlərindəki lakı ehtiyatla təmizləməyə başladım. Yeri gəlmişkən bu fikir mənə yeni bir çanta bağışlanandan sonra ağlıma gəlmişdi. Deyirlər, Qafqaz kişiləri tam fərqlidirlər, konkret stereotipləri var. Amma mən bu fikirlə razı deyiləm. Məncə, qərb-şərq elementlərini birləşdirmək maraqlıdır. Я считал, что всё-таки очень удобно сочетать это всё Восток, Запад, я не знаю, там арабская шаль, но всё-таки я христианин и всё там и прочее. Мен христианам ве араб шалынын özelliklerinden habersizəm. Amma bu şaldakı pambığın keyfiyyəti mənim çox xoşuma gəlir. Bu şal o qədər yumşaq, rahat və istidir ki, ondan həm yay, həm də qış aylarında istifadə etmək olar. Удобство обязательно должно быть. Rahatlıq əsas şərtdir. Narahat paltarda necə gəzmək olar? Amma geyim əşyalarından olan elə bir şey olmalıdır ki, o həm də insanı şux tutsun. Həm qadınların, həm də kişilərin istifadə edə biləcəyi çoxlu ortaq aksesuarlar var. Məsələn, belə bir kəmərə baxıb, bu Yapon stilindədir. Demək, səfehlikdir. Siz bir mənə başa salın görüm, bu kəmərin kişiyə və yaxud da ki, qadına aid olduğunu nə müəyyənləşdirə bilər? Yoxdur belə bir şey. Yeri gəlmişkən, bütün bunlardan bir az. Mən bu kəməri taxanda insanlar şoka düşürlər. Onlar hesab edirlər ki, bu nəsə kəndə aid bir şeydir, kəndirdəndir. Amma mənim xoşuma gəlir. Bax, bu da nə vaxtsa mənim cins şalvarımın etiketində bağ olmuş sadə kəndirdir. Nənəmin sandığından tapmışam. Mən onu elə belə, heç nəsiz taxa bilərəm və çox da gözəl görünər. Məndə ulu nənəmin də kəməri var. Bir hissəsi sürtülüb və mən bir hoqqa çıxarıb, bu materialı həmin bu yerə pərçimləmişəm. Cinslə taxıram onu, çünki başqa salvarla taxmağı təsəvvürümə belə gətirmirəm. Bu kəmər dəbdən düşə bilməz. 19-cu əsrin gümüş kəməri 21-ci əsrdə necə dəbdə olmaya bilər axı? Əvvəllər arvadım məndə konservatizm meyilləri tapmağa çalışırdı. Sonra başa düşdü ki, bu belə deyil. Yəni, bu, calaq olunası meyvə deyil. Düzdür, mənim xarici görünüşüm əvvəlcə çoxlarını şoka salır, qorxudurdu. Amma elə bunun özü də mənə stimul verir. Yox, daha aqresiv olmağa yox, daha orijinal geyimlər quraşdırmağa. Thank you.
Poma, 24 yaşı var. Libido rock qrupunun solistidir. O 9 ildir ki, musiqi bəstəliyir və öz mahnılarını ifa edir. Amma hesab edir ki, rock Bakıda ölüb. Roma tatuaj çəkir. Məşğuliyyətinin maddi gəlir gətirməsinə baxmayaraq, o bu işi öz hobbisi kimi qələmə verir. Roma deyir ki, əynindəkinin necə paltar olduğu vacib deyil, bahalı yoxsa yox. Ən əsası zövqlə geyinməkdir. Hansısa konkret bir geyim üslubunun olması gərək deyil. Mühüm olan əynindəki paltarda özünü rahat hiss etməyindir. Amma öz fərdiliyini itirmə şərti ilə və kütlə içində seçilməyi də bacarmalsan. Tatu sadəcə hobbidir, maraqdır. Bəziləri hətta konkret ovqatı, situasiyanı, istəyi ifadə edir. Amma məsələn, əjdahanın, əqrəbin və günəşin daha konkret anlamları var. İstənilən halda hər bir tatu bir neçə məna verə bilər. Mən gecələr işləyirəm, buna məcburam və bundan çox yorulmuşam. Amma şikayət eləmirəm, bu maraqlı işdir. Təbii ki, barda biz ilk növbədə qazanc xatirini oynayırıq. Amma işimizdə yaradıcılıq elementləri də var. Musiqi də dəb geyim stilidir. Bu çox maraqlı bir dünyadır. Amma mən konkret bir stilə aid deyiləm. Yazdığım şeylərə alternativ və ya metalist musiqi deyə bilərəm. Mən istədiyim, bəyəndiyim musiqini bəstələyirəm. Arina və Arusik peşəkar modelyerdilər, dizayn fakültəsinin müəllimləri və öz çoxsaylı işlərinin müəllifləridirlər. Qızların hər cür sifarişçiləri olur. Hər birinin öz zövqü, müxtəlif ölçüləri, yumşaq və mehriban və ya şıltaq və inatkar xüsusiyyətləri olur. Keçən il gənc kuturyerlərə mühüm bir iş həvalə edilmişdi. Onlar vacib bir toy mərasiminin möhtərəm xanım iştirakçıları üçün nadir geyimlər hazırlamalı idilər. Beləliklə, bizim qəhrəmanlarımız müasir modada yeni bir istiqamət yaratdılar. Çanta, don, gəlin fatası, baş yaylığı. Mən bacarmayacağım. Bacarmalıyıq, tez kəsmək lazımdır, yoxsa bu narınc çıxallıq eləyəcək. Gəl buynuzlarının üstünə ataq.
Bak belə. Belə üstündəcə tikirsiniz? Hə, üstündəcə. Bu da ətəkdir. Ehtiyatla. Bax, belə. Thank you.